Kəndin 3 sakini qarayara diaqnozu şübhəsi ilə nəzarətə götürülüb. Zaqatala rayonu Faldarlı kəndinin 3 sakini 7 iyun 2024-cü il tarixində qarayara diaqnozu şübhəsi ilə Bakı Şəhəri Kliniki Tibbi Mərkəzinə hospitalizasiya olunub. Xəstələrdən birində qarayara diaqnozu təsdiqlənib, tibbi protokol uyğun olaraq müalicəsi davam etdirilir. Digər 2 şəxsdən isə qarayara şübhəsi ilə laborator müayinə üçün nümunələr götürülüb və onlar xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinə göndərilib. Artıq ərazi üzrə Gigiyena və Epidemiologiya Mərkəzi, Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin regional bölməsi, Zaqatala Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri İdarəsi, rayon polis idarəsinin əməkdaşları tərəfindən Faldarlı kəndində müvafiq tədbirlər görülüb və bu xəstəliyin ocağı lokallaşdırılıb. Qeyd edək ki, qarayara xəstəliyi zoonoz infeksiyadır və insandan insana ötürülmür. Əldə etdiyimiz yeni məlumata görə laborator müayinələrin nəticələrinə əsasən digər 2 şəxsdə də qara yara xəstəliyi diaqnozu təsdiqlənib. Hazırda xəstələrin vəziyyəti qənaətbəxşdir və tibbi protokol uyğun olaraq müalicələri davam etdirilir. Dinamika müsbətdir.